Salam, mən Rəşidova Səbinə, 20 yaşım var. Şamaxıda musiqi müəllimliyi oxumuşam. Mən göz zəifliyindən 4 ildir ki, əziyyət çəkirdim və qohumlarım, tanışlarımız nəticəsində Günel həkimlə tanış oldum və məni çox özümdə güvən hissi yaratdığı üçün onun yanına gəldim və mən onun yanında göz əməliyyatı oldum. Əməliyyat çox rahat, çox asan bir şəkildə oldu, ağrısız. Əməliyyatım oldum, indi çox yaxşı görürəm və sizlərə də tövsiyə edirəm. Siz də gəlin, eyniyyətdən azad olun.